Sumqayıt şəhər polis idarəsinin əməkdaşları və 28 nömrəli tam orta məktəbin müəllim və şagirdlərinin iştirakı ilə təşkil edilən tədbirdə məktəbin direktoru Mehdi Ağayev narkomaniya mümbəşəri bəladır və ondan xilas olmağın yolları mövzusunda öz fikirlərini səsləndirdi. Bildirdi ki, narkomaniyaya qarşı mübarizə ilə bağlı maarifləndirmə tədbirləri daha da genişləndirilməlidir. Dünyanın sosial bəlasına çevrilmiş bütün bəşəriyyəti düşündürən və narahat edən ən ciddi problemlərdən biri olan narkomaniyanın yayılması yolları və onun fəsadlarının cəmiyyətimizdə törətdiyi faciələr indi hər kəsi düşündürməlidir. Daha sonra çıxış edən Sumqayıt şəhər polis idarəsinin rəis Mavini Əli Abdullayev müasir dövrün ən qorxulu fəsadlarından olan narkomaniya, onun fəsadları barədə danışdı. Qeyd etdi ki, narkomaniya Yunan sözü olub, narko bihuşluq, maniya xəstəlik deməkdir. Bu xəstəlik cəmiyyət üçün çox qorxulu, insanlığa sonsuz problemlər yaradan xəstəlikdir. Diqqətə çatdırıldı ki, gənclərə, uşaqlara narkotik vasitələrin zərəri barədə vaxtında düzgün istiqamətin verilməsi, onların məlumatlandırılması mühüm əhəmiyyətə malikdir. Narkomaniya ilə mübarizə həm də hər bir vətəndaşın mənəvi borcudur. Gəncləri bu bəladan qorumaq, onlarda sağlam həyat tərzini formalaşdırmaq üçün onlar arasında maarifləndirmə işləri daim diqqət mərkəzində saxlanılmalıdır. Sumqayıt şəhər polis idarəsinin yetkinlik yaşına çatmayanların profilaktik işi təşkili bölməsinin rəisi Yaqub Baxşəliyev, əsasən gənclər arasında yayılan narkomaniyaya meyillilik hallarının aradan qaldırılması üçün atılması vacib olan addımlardan danışdı. Bildirdi ki, gənclərin pis vərdişlərdən uzaq olması və sağlam həyat tərzi üçün narkomaniyaya qarşı mübarizədə hər bir Azərbaycan vətəndaşının üzərinə böyük vəzifə düşür. Narkomaniyaya və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizənin dövlət siyasətinin ayrılmaz tərkib hissəsi olduğunu bildirən Natiq, mövcud problemlə bağlı həyata keçirilən dövlət proqramlarının olduğunu diqqətə çatdırdı. Tədbirdə digər çıxış edənlər narkomaniyanın fəsadları barədə geniş bəhs etdilər. Sonda narkotika bütün dünyanın bəlasıdır adlı video şərh nümayiş etdirildi. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.